Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizə bir dənə möhtəşəm 6 qaraj, 4 otaq yuxarıda. Mətbəxi qonaq otağı boyda. 4 otaq, 6 qaraj. Belə bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Xırdalan şəhərinin Af Parkının arxa tərəfində yerləşir. Marşrutla arası 250 metr məsafə. Belə bir geniş həyəti var. O giriş dəmir darvazası gördüyünüz kimi. Həyətin rahatçılıqla 3 dənə maşın rahatçılıqla daxil ola bilər. Bir trapı burdadır. Bir trapı oradadır. Yəni konkret olaraq burada yağış suyu qalmır. Qeyd edirəm deyim, şəxsi tikili kimi bu ev yəni tikilibdir. Bax bu 6 qaraj, altında yay mətbəxi üçün yer. Ondan sonra burada əlavə hamam, tualet düzəltmək üçün əlavə bir yer. Bax bu evimiz hazır. Burada bir pəncərəsi, orada bir pəncərəsi, orada bir pəncərəsi. Tam Xırdalan şəhərin quru bir ərazisində. Bu kvadratda bu evimiz qiyməti bilirsiniz neçəyə? Havayı. 90 min manatla satışa çıxıb. 90 min manata. Bu evi almaq istəsən 055 555 10 39 nömrəmlə əlaqə saxlayın. Buyurun, gəlin, baxın alın. Qonaq otağı, yataq otağı, pəncərəsi hər ikisi həyətə baxır. Qalxağın evimizə. Evimizə pilləkənlə qalxarkən, hörmətli izləyicilər, bax daxil olduq evə. Evimizin birinci mətbəxi göstərirəm. Baxın mətbəxin genişliyinə baxın, zal boydadır. Geniş mətbəx, pəncərə öz həyətinə baxır. Pəncərədə şəbəkə şəklində, cüt daşla inşa olunmuş bünövrə beton, dəhlizdən bölünür otaqlara. Bax burada bir yataq otağımız, lampası yanmır, üzr istəyirəm. İkinci yataq otağımız, həmçinin bunun da lampası yanmır. Bura evimizin hamam otağı. Bura evimizin böyük, biraz demək olar ki, böyük yataq otağı, bunun da lampası yanmır. Burada evimizin qonaq otağı. Qiymət 90 min manata. Bu evə sahib olmaq istəyirsə 055 555 10 39 nömrə. Əlaqə saxlayın, buyurun gəlin, baxın alın. 90 min manata kupçaya düşür ha bu ev. İstəsəz kupça almaq, kupçasın ayrıca pulunu verib almaq olar. Yəni bələdiyyə sənədinə satılır. Sağ olun, sağ olun.